Biz Sevay'ın artık sırf toya gedək, toydan kazanaq deyil. Biz bu günləri çalışırıq ki, daha fərqli işler görək, konsertler edək. Mən deyəndə konsertler deyir, axı afiş görmür, İsarda Kadirəm, özümü eləmirəm, qurban olum. Türkiyədən gələn müğənilər üçün konsert eləyirik, oradan belə deyim, yaxşı işler, nəticələr əldə etmişik. Dekabrın 30-u istəyirəm hər kəsi. Kurtuluş Kuş, daha sonra Burak Bulut, onların konsertini edirik. İnşallah ki çox düşərli olsun bizə. Çünki doğrudan çox böyük həyecanla hazırlaşırıq o konsertə. Məbləğ balaca məbləğ deyil, batmaq istəmirik. Aa, əla, əla. Bəli, biz artıq Murad bəylə belə deyim də bu tərəfdən də başlamışıq işləməyə. Yəni biz sırf bu günləri öz layihələrimizi eləyək özümüz üçün. Deyirlər konsert niyə eləmirsiniz? Deyirəm qoy 1-2 dənə konsert eləyək, pulu yığaq. Çünki Azərbaycan sisteminin konsertlərini hər birimiz bilirik. Müğənni özü konsert eləyəndə az qala evini satsın, konsert eləsin. Bəli, avtomobilini satanlar belə var. Mən də deyirəm ki, ondan sonra gəlin bir neçə dənə konsert də eləyək, yaxşı məbləğ əlimizə gəlsin, ondan sonra da özümüz üçün bir şey fikirləşərik. Aha, belə çıxır ki, şəhərimizə gələn türk müğənnilərinin o təşkilati tərəflərində sizin də barmağınız var. Bəli, Mega Music şirkətində artıq biz də varıq. Amma sırf müğənni kim deyil, müğənni olmaq qismimiz fərqlidir, konsertlərə şərik olmağımız fərqlidir. Aha, nə gözsə. Sevinç ağıl işlədir. Mən söz verib ki, qocalana qədər Sevinç səni milyoner eləyəcəm. Deməli, qızlar yəni ticarətə belə artıq əl atıblar. Amma bu yeni biznes özü də yaradıcı biznesdir. Yaradıcıdır. Yaradıcıdır. Yəni heç nə almır, heç nə satmır. Müğənniləri satır. Yaxşı mənada.